القاعدة الثانية، بعض الناس يقول أنا لا أعبد إلا الله سبحانه وتعالى. İkinci qayda odur ki, məsələn bəzi insanlar var ki, deyir ki, mən yalnız Allah'a ibadət edirəm. Lakin atlub min ashabil qubur an yuqarribun Allah. Urid minhum yashfa'u li 'inda Allah. Amma bununla belə biz məsələn qəbr sahiblərindən deyir, həmin adam deyir ki, mən qəbr sahiblərindən istəyirəm ki, məni Allah'a yaxınlaşdırsın. Allah yanında mənim üçün şəfaətçi olsun. Naqul kayf tatlub min al-makhluq shay'an la yaqdir 'alayh. Biz ona deyək ki, sən bir məxluqun, qulun qadir olmadığı şey onunla necə istəyə bilərsən? Hada şirkəl əkbər. Və bu sən istədiyin də böyük şirkdir. Hadal kəlam huwa kəlamul kuffar. Ya bu eyni zamanda Məkkə müşriklərinin, kafirlərinin dediyi bir söz idi. Bihada kaffarhum Allah subhanahu wa ta'ala. Bunu dedikləri üçün Allah azza ve celle onları təkfir elədi, onlara kafir hökmü verdi. Əş-şəfa haqq lillah. Şəfaətin haqqı sahibi Allah azza ve celle. La tutlab illa min Allah. O ona görə o yalnız Allahdan istənməsi lazımdır. Limada la taltaji ila Allah wa ta'bud Allah subhanahu wa ta'ala. Ona görə deyir ki, nə üçün sən Allaha dönmürsən, Allahdan yardım istəyib ondan istəmirsən? Ha ula abid la yu'badun. O sənin istədiklərin qullardır, onlara ibadət olunmaz. Ta'bud Allah. Sadece Allah'a ibadet edersense İltece ilallah. Allah'a sığın. Atlub min Allah ve la tutlub min al-makhluqin wallahu. Allah'tan iste ve ondan başka hiç kimseden isteme. Naam.